Ölüm sənə yaraşmır, qəbrlərdə yaşayırsan. İbrahim peyğəmbərin adını daşıyırsan. Boradigah torpağı sənin beşiğin oldu. Bütün odlar diyarı evin eşiğin oldu. Halal olsun İbrahim, sənə ana qucağı. Yanlı ürəyimizdə yenə şəhid ocağı. Bir gün Qarabağımın qara günləri bitər. Qanımız axan yerdə qızıl lalələr bitər. O torpağın hər daşı sizinkidir İbrahim. Ruhun başımız üstə çeşik çəkir İbrahim. Azərbaycan sizinlə arzu murada çatır. Sizə görə körpələr beşikdə rahat yatır. Sən doğma diyarımın igid əskəri oldun. Əbədiyyət qazandın, dillər əzbəri oldun. Al-Əlban bayrağımız bəylik libasın oldu. Vazalı sədaları müqəddəs Yasin oldu. Bir ana qucağından fələk səni qopardı. Vətən adlı bir ana öz boynunu apardı. Daha əskər anası gözün yolda qalmasın. Şəhid atası Rasif xəyallara dalmasın. Sənin əmanət balan Allaha əmanətdir. Bu gündən İbrahimin doğma evi cənnətdir. Allah şəhidlərimizə rəhmət eləsin.